Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan verilən məlumata görə, Neftçala rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən növbəti tədbir zamanı əvvəllər məhkum olunmuş Hacıağa Quliyev saxlanılıb. Ondan 2 kiloqramdan artıq marixuana və metamfetan aşkarlanıb. Araşdırmalarla Hacıağa Quliyevin qeyd edilən narkotik vasitələri satış məqsədi ilə əldə etdiyi müəyyən edilib. Faktla bağlı Neftçala rayon polis şöbəsində cinayət işi başlanılıb. Saxlanılan şəxs barəsində rayon məhkəməsinin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Araşdırmalar davam etdirilir.